Fevral ayının birinden bildiğimiz kimi ümumi təhsil məhsələrində artıq ibtidai və məktəbə qədər hazırlıq qruplarında tədrisə, yəni tədrisə başladıq. Qismən də olsa, yəni həftədə 3 dəfə ibtidai siniflər üzrə və məktəbə qədərsə həftədə 2 dəfə olmaq şərti ilə. 95% 2 günün statistikasına görə 95% şagirdlər məktəbə gəliblər. Biz mütəmadi olaraq müxtəlif rayonlarda, müxtəlif məktəblərdə izləyirik tədris prosesini və eyni zamanda karantin rejimi dövründə qaydalara riayət olunma prosesini izləyirik. Hər şey öz qaydasındadır. Şagirdlər çox xoşbəxtdirlər. Hətta kollektiv də çox xoşbəxtdir. Yəni onlar canlı ünsiyyətə onların ehtiyacı var idi. Bu təmin olunub. Və onu da deyim ki, cəmi 1106 valideyn əyani tədrisdən imtina eləyib. Yerdə qalan, yəni iltizam sənədi imzalayıb, əyani tədrisdən imtina eləyib. Yerdə qalan bütün şagirdlərimiz 95% davamiyyətlə tədris prosesində əyani tədrisi davam etdirirlər. Mütəmadi olaraq biz səhiyyədən yəni məlumat alırıq. Eyni zamanda özümüz də müəyyən məlumatları topluyuruq. Həmin məlumatlara əsasən deyə bilərəm ki, iki şagird, birinci sinif və üçüncü sinif şagirdləri təmasda olduqlarına görə biz onları təcrid etmişik və bir müəllim 10 nömrəli məktəbdə təmasda olduğuna görə biz onu və sinifini deməli, distant təhsilə keçirtmişik. Mövcud vəziyyətdə çıxış yolu idi. Başqa alternativ demək olar ki, yox idi. Yəni, fasiləsiz təhsili təmin etmək üçün bilirsiniz ki, teledərslərdən, virtual məktəbdən istifadə etməklə şagirdlərimizi bu prosesə cəlb eləyirdik. Və mənə elə gəlir ki, ilkin məqamda bu uğurlu bir proses idi. Çünki şagirdlər təhsildən kənarda qalmırdılar. O ki, qaldı onun keyfiyyət məsələsinə, bu sonrakı bir məsələdir. Yəqin ki, bu istiqamətdə də biz istədiyimizə nail ola biləcəyik. O ki, qaldı sizin dediyiniz suala ki, bu sizi qane edirmi, ümumiyyətlə şagirdlərin bilik səviyyəsi hansı səviyyədədir? Bu, çox köklü bir statistik təhlil tələb eləyir. Bu statistik təhlil sonraki məqamlarda aydın olacaq. Qiymətləndirmələr və s.lərlə biz deyə biləcəyik ki, bizim şagirdlərimiz hansı səviyyədədirlər. Ümumiyyətlə, təhsil cəmiyyətdən kənarda heç zaman ola bilməz. Ona görə də təhsildə nə baş verirsə, hər şey görünür. Xüsusilə də distant təhsil. Biz artıq məktəb olaraq cəmiyyətin ailəsindəyik, belə deyək, evlərdəyik. O səbəbdən yaxşı da, pis də hər şey görünür. Amma mən çox xahiş eləyərdim ki, bu məsələyə çox həssas yanaşa. Çünki müəllimin emosional durumu, ümumiyyətlə həmin vəziyyət, hər şey nəzərə alınmalıdır. Yaxşı tərəfdən görməyə bacarmaq lazımdır və bizim müəllimlərimiz həqiqətən də böyük fədakarlıq göstərdilər bu prosesdə. Nöqsanlar varsa da onun səbəbini araşdırmaq lazımdır ki, bu nədən ibarətdir. Biz bu istiqamətdə işlər görürük və çalışırıq ki, negativ hallar olmasın. Amma insanlar da, valideynlər də bu məsələyə emosional vəziyyəti nəzərə alaraq yanaşmalıdırlar. Dəstək olmalıdırlar. Biz birgə fəaliyyətimizlə öz övladlarımızın yüksək səviyyədə təhsilinə nail ola bilərik. Təhsil təkcə müəllimin işi deyil. Təhsil məktəb, şagird, valideyn üç bıçağıdır. Orada hamının məsuliyyəti var. Qiymətləndirmə ilə bağlı statistik məlumatları toplamışıq. Həmin statistik məlumata görə bizim 3246 şagirdimiz üzürlü səbəbdən yenidən əyani qiymətləndirməyə cəlb olunacaqlar. Yerdə qalan şagirdlərimiz qiymətləndirilib və bu bir ay ərzində fevral ayının sonuna qədər o 3246 şagirdin qiymətləndirilməsi də başa çatdırılacaq. Ona da iki tərəfdən yanaşaq. Əvvəla bunu tam şəkildə demək mümkün deyil, çünki hər müəssisədə bir şəkildə özünü ifadə eləyir. Nəticələri yüksək olan siniflər var, nəticələri yüksək olan məktəblər var. Orada negativ, subyektiv hallar var. Amma ümumiyyətlə qiymətləndirmə prosesinin keçirilməsi, yəni əgər statistik nəticəni görürsünüzsə, bu qənaət bəxşdir. Keyfiyyət məsələsinə gəldikdə isə gəlin bunu
bu tərzdə ölçməyək. Yenə də deyirəm, bu qiymətləndirmə mövcud vəziyyəti dəyərləndirməkdir. Gələcək prosesi istiqamətləndirməkdir. Gələcək proses üçün planlamanı həyata keçirmək üçün idi. Düşünürəm ki, bu vacib idi və bunu həyata keçirmək lazım idi. İndi artıq əyani tədris başlayıb və növbəti yəqin ki, həftələrdə də bizim 5-9-cu siniflərimizdə əmir və qərarlar verildikdən sonra tədrisə, əyani tədrisə başlayacaqlar. O zaman diaqnostik qiymətləndirmələr aparılacaq, formativ qiymətləndirmələr aparılacaq əyani şəkildə və onda biz artıq mövcud vəziyyəti daha dəqiq dəyərləndirəcəyik. Bu, distant təhsil prosesinin qiymətləndirilməsi idi. O tərzdə də aparılmışdı. Məncə, ilkin məqam üçün qənaət bəxşdir.